الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أشهد أن لا إله إلا الله وأشهد أن محمدا رسول الله. أما بعد، أرتغ ابن أبي العز الحنفيين الله رحمة لسين Peyğəmbər sallallahu aleyhi və səlləm həyatı haqqında yazdığı bu kiçik qəsidənin, 100 beytdən ibarət qəsidənin 47-ci beytinə çatmışıq və müəllif belə deyir: Thumma bana bibnəti xeyri sahbihi və şəra'əl əzənə fəqtədi bihi. Sonra ən xeyirli, ən yaxşı səhabisinin qızı ilə evləndi, yəni onunla ər-arvad münasibətinə daxil oldu və azanı qanunləşdirdi, azanı şəriətdən etdi, onun ardınca get, onun yolunu tut, belə deyək. Sonra Şeyx Əbdürrəzzaq, Allah onu hifz eləsin, şərhinə başlayaraq deyir: Sümmə bənə ən-nəbiyyü salavatullahi və sələmü aleyhi fissənətil ulət minəl hicrəti fixtiyəlin nazimi və cəmaətin min əhlil ilmi və qilə fissənəti səniyə İbnəti xeyri sahbihi Ebi Ayşə radiyallahu anhə, xeyri sahbihi Ebi Bəkrin Sıddiq radiyallahu anhu. Deyir ki, sonra Peyğəmbər sallallahu aleyhi və səlləm müəllifin və elm əhlindən olan cəmatın, yəni bəzi elm əhlinin rəyinə görə hicrətin birinci ilində və başqalarının rəyinə görə isə hicrətin ikinci ilində Ayşə anamızla, Ayşə Allah ondan razı olsun, onunla artıq bilirsiniz evlənmişdi və bu ildən də artıq ailə münasibətlərinə başlayır və ən xeyirli səhabisi də, yəni Əbu Bəkr Əs-Siddiq, Ayşə anamız Əbu Bəkr Əs-Siddiqin qızı idi. وَكَانَ عُمْرُهَا اِذَّاكَ تِسْعَ سِنِينَ Və o zaman Ayşənin yaşı 9 idi. جَاءَ فِي الصَّحِحَيْنِ عَنْ عَيْشَةَ رَضِيَ اللّٰهُ عَنْهَا اَنْهَا قَالَتْ Buxari və Müslümin səhrində Ayşə anamız rivayət eləyir ki: تَزَوَّجَنِ النَّبِيُّ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ وَأَنَا بِنْتُ سِتِّ سِنِينَ Peyğəmbər sallallahu aleyhi ve sellem mənimlə, mənim 6 yaşım olanda evləndi. فَقَدِمْنَا الْمَد۪ينَةَ فَنَزَلْنَا ف۪ي بَنِ الْحَارِثِ بْنِ خَزْرَجِ Və deyir ki, biz Mədinəyə gəldik və Bənül Hərith ibn-i Xəzrəc orada məskunlaşdıq. Yəni, o qəbilədə məskunlaşdıq, orada düşdük, belə deyək. Və burada biz gəldik, düşdük deyəndə Əbu Bəkrın ailəsini nəzərdə tutur. Yəni, Əbu Bəkrın zövcəsi, qızları, çünki bilirsiniz ki, Əbu Bəkr radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemdən bərabər hicrət eləmişdi. Ondan sonra isə onun ailəsi isə sonradan hicrət elədi müsəlmanlarla bir yerdə və deyir ki, fəvuiqdu fətəmərraqə şəhri fəvafə cüməymə cüməymətun deyir ki, və mən deyir xəstələndim. Yəni Mədinəyə ilk gəldiyində Ayşə anamız radiyallahu anhə xəstələnir, qızdırır. Və deyir ki, saçım töküldü. Burada fətəmərraqa, bəzi rivayətlərdə isə fətəməzzəqa gəlir. Mənası oxşardır, yəni saçı tökülür xəstəlikdən. Sonra deyir ki, fəvafə cüməymətun. Sonra deyir, saçım çoxaldı. Cüməymə başın ön hissəsindəki saçın toplandığı yerə deyilir və həmçinin də alimlər deyirlər ki, saçın çiyinə qədər tökülən saça cümə və ya onun kiçildilmiş forması cüməymə deyilir. Yəni, şərhlərə baxanda bu iki mənanı tapmaq olur. Birincisi, başın ön hissəsindəki nasiyə adlanan hissədə toplanan saç, ikincisi də çiyinlərə qədər uzanan, tökülən saç.
Yəni burada əslində Ayşə rədiyallahu anhə demək istəyir ki, xəstəlikdən saçı tökülüb, sonra isə sağalır və saçlar yerinə gəlir və artıq belə deyək biraz uzanır. Fəətətni ummi umrumən və deyir ki, anam umrumən mənim yanıma gəldi. Umrumənin adı da Zeynəb bintü Amirdir. Əbu Bakır radiyallahu anhunun zövcəsi və Ayşə ilə Abdurrahmanın anası. Və inni ləfi urcuhətin və məi savahibuli. Deyir və mən, yəni anası onun yanına gələndə haradaydı? Yelləncəkdə idi. Yelləncə deyəndə ki, urcuhə hədis şərhçiləri, həmçinin lüğət alimləri deyirlər ki, uşaqların oynadığı oyuncaqdır, ipdən və ya taxtadan ibarət. Yəni, ip bağlanır iki ağac arasına və ya ümumiyyətlə ip yəni, bağlanır və hər iki tərəfinə də demək, taxta qoyulur. Və uşaqlardan biri bir başında oturur, o biri başında və yellənilə, gəh biri yuxarı qalxır, gəh o birisi. Yəni, şərhdə urcuhənin mənası bu verilib və öz rəfiqələri ilə Ayşə radiyallahu anhə o oyunda, yəni o yelləncəkdə yellənirmiş. Fəsaraxat bi və deyir ki, anam qışqıraraq məni çağırdı. Fəətəytuhə lə ədri mə turidu bi. Deyir ki, və onun yanına gəldim, bilmirdim ki, məndən nə istəyir, niyə məni çağırır. Fəəxəzət biyədi həttə əvqafətni alə bəbiddar. Və deyir ki, o mənim əlimdən tutdu, yəni apardı, o vaxta qədər ki, evin qapısında məni saxladı. Və inni lə unhəcu həttə səkənə bağdu nəfəsi. Və deyir, mən də təngə nəfəs idim. O vaxta qədər, yəni o vaxta qədər qapıda durdum ki, nəfəsim düzəldi, sakitləşdi. Thummə əxəzət şeyən min məin fəməsəhət bihi vəchi və rəsi. Fəməsəhət bihi vəchi və rəsi. Deyir, sonra su götürdü və onunla özümə və başıma sürtdü. Thummə ədxalətni dar. Sonra məni evə saldı. Fəizə nisvətun minəl ənsari fil beyt. Və deyir, gördüm ki, ənsardan olan qadınlar evdədir. Fəqulnə ələl xeyri vəl barəkə və ələ xeyri tair. Və onlar dedilər ki, xeyirli bərəkətli olsun və yəni bəxti, qisməti, belə deyək, xeyir olsun. Fəəsləmətni iləyhinnə fəəsləhnə min şəni. Deyir və anam məni onlara təslim elədi, onlara verdi və onlar mənim şəyinimi düzəltdilər. Yəni, onu, yəni, belə deyək, toya Peyğəmbər s.ə.və verilməyə hazırladılar. Fələm yaru'ni illə Rasulullahi sallallahu aleyhi və sələmə duhə, fəəsləmətni iləyhi və ənə yəvmə idin bintu tisəsinin. Və deyir ki, və Peyğəmbər sallallahu aleyhi və səlləmi duha vaxtı, yəni bu mənası odur ki, fələm yaru'ni, yəni ki, bilmədən, gözləmədən Peyğəmbər sallallahu aleyhi və səlləmi duha vaxtı demək onu anası təslim elədi. Və deyir, mənim onda 9 yaşım var idi. Sonra da deyir ki, bununla hədis bitdi və müəllif deyir ki, və şərə əl-əzən lissalə. Yəni, azanı şəriətdən etdi, qanunləşdirdi. Şeyx Əbdurrazaq da deyir ki, yəni namaz üçün azanı. Və kənə qablə ən yüşrə əl-əzənu lissaləti yətəxəyyənun nəsu vaqtəssalə. Və deyir ki, azan qanunləşməmişdən öncə insanlar namazın vaxtını tələb edirdilər. Yəni, namazın vaxtını axtarırdılar. Özləri, yəni, baxırdılar, axtarırdılar. Fəidə
şəaru ənəl vaqtə qarubə ətəu iləl məscid və artıq hiss etdiyidə ki, namazın vaxtı yaxınlaşıb məscidə gəlirdilər. Yəni, o vaqt azan yox idi. Cəəfi səhihəyni ən İbni Umarə radiyallahu anhümə ənəhu qal səhihəyində İbni Umarın belə dediyi rəvayət olunur. Kənəl müslimunə xinə qadimul mədinətə yəcdəmiunə fəyətəxənnəunə əssalə leysə yünədə ləhə. Deyir ki, müsəlmanlar Mədinəyə gələndə toplaşardılar və namazı axtarardılar, yəni namazın vaxtını axtarardılar. Onlara nida eləyən, onlara çağıran, yəni səsləyən, azan verən yox idi. Fətəkəlləmu yəvmən fi dəlik və bir gün bu barədə danışırlar. Fəqalə ba'duhum ittəxidu naqusən mislə naqusin nəsara və bəziləri deyirlər ki, nəsranilərdə, xristiyanlarda olduğu kimi siz də bir zəng götürün. Burada naqus ümumiyyətlə zəngdir, yəni o zınqrovdur, belə deyək. Lakin şərhə baxanda, yəni bu sözün lüğət kitablarında, qaribul hədis kitablarında, yəni hədislərdə gələn bilinməyən, şərhə ehtiyac olan sözlərin toplayan hədis kitablarda gəlir ki, naqus demək bir uzun taxta və bir kiçik taxtadan ibarətdir. Kiçik taxta ilə uzun taxtaya vururlar və bununla nəsranilər öz namazlarının vaxtını elan edirdilər və çox güman ki, o vaxtlar o şəkildə olub deyə şərhçilər bunu belə şərh eləyirlər. Ancaq hazırda bilirsiniz ki, çox yerdə zınqrovdur, yəni zəng səsi çıxarandır və hər bir halda bunların hamısının adına naqus deyilir və xristianlar öz ibadətlərinə bunun vasitəsilə çağırırlar. Azan yerinə onlarda budur. Və qalə bəğduhum bəlbuqan mislə qarnil yəhud. Bəzilər isə deyir ki, yəhudilərdə olduğu kimi turba ilə çağırın, yəni bizdə ona şeypur deyirlər. Yəni, üfürür turbaya, oradan səs çıxır. Fəqalə Umar, əvələ təbəəsünə rəculən yünədi bir salə və Ömər dedi ki, İbnül Xattab, bəlkə bir kişi göndərəsiz ki, namaza çağırsın. Fəqalə Rasulullah sallallahu aleyhi və səlləm, yə Bilal, qum fənədi bir salə və Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, ey Bilal, dur və namaza çağır. وليس المراد بالمناداة للصلاة الأذان المعروف. Sonra da şeyx deyir ki, burada namaza çağırmaq deyəndə bizim bildiyimiz məruf olan azan nəzərdə tutulmur. وإنما المراد النداء بالصلاة. مثل أن يقال الصلاة جامعة. Deyir ki, burada məqsəd namaza çağırmaqdır. Məsələn, deyərdilər ki, As-salatu cəmiə, yəni namaz cəmaatladır, yəni cəmaatla qılınır və ya namaz insanları cəm edəndir. Bunun mənası budur. Fəyəcdəmiun və onlar toplaşardılar. Cəəfi Tabaqatil İbn Səd, Ən Urvat ibn-i Zübeyir, və Zeyd ibn-i Əsləm, və Səid ibn-i Müseyib, ənəhum qalu. İbn-i Səd'in Tabaqat kitabında, Tabaqatul Kəbir kitabında Urva bin Zübeyir, Zeyd ibn Əsləm və Səid ibn Müseyyibdən rivayət olunur ki, onlar belə demişdilər. Kənən nəsu fi əhdi nəbiyyi sallallahu aleyhi və səlləm qablə ən yu'mərə bil əzəni yunadi munadi nəbiyyi sallallahu aleyhi və səlləm as-salatu cəmiətun fəyəcdəmiun nəs. Onlar deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin vaxtında azana əmr olunmamışdan öncə insanlar, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin çağırıcısı, yəni çağırardı, belə deyək, namaza çağırardı və deyərdi ki, as-salatu cəmiə. Yəni, bayaq dediyim kimi bu mənası odur ki, namaz toplayandır və ya cəm edəndir. Namaz cəmaatladır.
və insanlar yığışardı. Və burada əssalatu cəmiə kitabda keçdiyi kimi raf halında gəlir. Bəzi alimlər bunu yəni əssalatu cəmiətun deyə qeyd edirlər. Lakin bəziləri isə deyirlər ki, əslində əssalatə cəmiətən olmalıdır. Bunun da mənası odur ki, ədrikü salatə hələ kəvnihə cəmiətən linnəs. Yəni, namaza onun insanları topladığı, cəm etdiyi halında yetişin. Aydındır. Və buradan bizə aydın olur ki, əvvəllər azandan qabaq Peyğəmbər sallallahu əleyhi və səlləmin əmri ilə insanları namaza belə çağırardılar, səsləyərdilər. Sümə bədə zəlikə rəə Abdullah ibn Zeyd radiyallahu anhu rüyə. Bundan sonra isə Abdullah ibn Zeyd bir yuxu görür. Fəqassəhə alə nəbi sallallahu aleyhi və səlləm. Və onu Peyğəmbər sallallahu aleyhi və səlləmə danışır. Və fir rüyə səmiə əlfazəl əzən. Və o, həmən yuxusunda azanın sözlərini eşitmişdi. Allahu akbar, Allahu akbar. Yəni, bizim bildiyimiz azan. İlə əxri hədil əlfaz. Yəni, azan sonunacan. Bizim bildiyimiz azan. Fəqalə nəbiyyü aleyhissalatü vəssələm İnnəhə lərüyə haqqun inşaallah. Fəqum mə'ə bilalin fəəlqihə aleyh. Fəliyüəddin bihə. Fəinnəhu əndə savtən mink. Və Peyğəmbər sallallahu aleyhi səlləm də buyurur. Həqiqətən o, haq yuxudur. İnşaallah. Bilalla bərabər dur, ona bunu, yəni gördüyü və eşitdiyin azanı ona de, qoy, o azan versin, çünki onun səsi səndən daha güclüdür. Fəhinə izin şüri əl əzənül məruf və deyir, bu zaman bizim bildiyimiz azan qanunləşir, yəni şəriətdən olur. Və bəzi rivayətlərdə də gəlir ki, Ömər radiyallahu anhu bu məsələni eşidəndə, yəni səhabinin, ansarlardan olan səhabinin, Zeydin Peyğəmbər sallallahu aleyhi ve selləmə bu öz yuxusunu, Abdullah bin Zeydin öz yuxusunu danışmasına eşidəndə deyir ki, mən də bu yuxunu eyni ilə görmüşdüm. Sonra keçirik, davam edirik. Fəqtədibi Fəhüvə imamul müttəqin. Onun ardınca ged, yəni qəsidədə keçən, beytdə keçən, onun ardınca ged, onu izlə, çünki o müttəqilərin imamıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem. Və qudvətül müminin və müminlərin örnəyidir. Və məşru'u fi haqqil muslimi kəzəlikə ən yəqtədiyə bil müəzzin. Həmçinin müsəlmanın gərək müəzzini də izləsin, yəni müəzzinin dediklərini təkrarlasın. Və yuraddidu ma'ahu illə ində qavlihi hayyə aləssalə, hayyə aləlfələh. Və mömin, müsəlman geri azan verənin, müəzzinin sözlərini təkrarlasın. Yalnız hayyə aləssalə və hayyə aləlfələh dedikdə yəqul la havlə və la quvvətə illə billəh. Desin ki, la havlə və la quvvətə illə billəh. Kəmə cəə zəlik ən Rasulillahi salavatullahi və sələmə aleyh. Necə ki, bu Peyğəmbərimizdən sallallahu aleyhi və səlləmdən rəvayət olunmuşdur Səhih Buxarədə. Yəni, əgər azan verən eşidirsənsə, onun bütün sözlərini onun dediyi kimi təkrarlayırsan, yalnız həyə aləssalə, həyə aləlfələh dedikdəsə, sən deyirsən ki, lə həvlə və lə quvvətə illə billəh. Sonra keçirik növbəti beytlərə. Müəllif deyir ki, və qazvatul əbvai bə'du fi safar hədə və fi thəniyyətil qazvu iştəhər ilə buvatın thümmə bədrin vəcəbət thümmə bədrin və vəcəb təhəvvəlül qibləti fi nisfi rəcəb min bə'di dil üşeyri ya ixvani və fardu şəhri savmi fi şəbəni. Deyir ki, sonra səfər ayında əbva döyüşü, qazvası. Döyüş deyəndə indi bu barədə gələcək. Bunlar hamısı qazva adlanır. Yəni, yürüyüş, yəni
hərbi üçün, döyüş üçün yola çıxmaq. Ancaq ki, bəzilərində döyüş baş verir, bəzilərində baş vermir. Ona görə biz hətta bunu döyüş də adlandırsaq, yəni sonradan şərhdə görəcək ki, hansısa bunların döyüş olub, hansısa döyüş baş verməyib. Sonra da deyir ki, və ikinci ildə isə bu qazvələr, yəni bu yürüşlər, bu döyüşlər şöhrət alır, yəni çox alır. Sonra deyir ki, sonra Buvata, yəni bu bir-bir bu döyüşlərin adlarıdır. Sonra Bədir və deyir, qiblənin dəyişilməsi də Rəcəbin ortasında vacib oldu. Sonra da deyir ki, və bu da Dülüşeyirdən sonra baş verdi, ey mənim qardaşlarım, orucun fərz olunması isə Şabanda oldu. Burada ardıcılıqla aylara fikir verin. Artıq bu dərsdən, bu dərs artıq mən deyərdim ki, biraz daha o birlərindən, yəni daha çox diqqət tələb eləyən dərslərə başlayırıq. Çünki burada döyüşlər barədə məlumatlar olacaq və bu döyüşlərin adları, baş verdiyi illər, aylar, nə səbəblə baş verib, nəticəsi nə olub. Yəni, bunlar əhəmiyyətli mövzulardır. Bunlara diqqət eləyib, yadda saxlamaq lazımdır. Və bu üç beytdə də görürsünüz ki, artıq bir neçə döyüşün adını çəkir. Birinci Əbua, sonra Buvat, sonra Bədir və bu indi şərhdə gələcək ki, bu birinci Bədirdir. Bizim bildiyimiz məşhur böyük Bədir deyil. Sonra Zülüşeyr, daha doğrusu Zülüşeyr Bədirdən əvvəl olur. Və Şeyx Abdurazzaq şərhə başlayaraq deyir ki, Bədə əhunəl hədisu ən məqazin nəbiyyil kərim salavatullahi və sələmu aleyh və beynə yədiyil hədisi ənhə yəcduru tənbihu alə əhəmmiyyəti mərifəti məqazihi sallallahu aleyhi və səlləm və idami fəidətihə. Və deyir ki, burada artıq Peyğəmbər sallallahu aleyhi və səlləmin döyüşləri barədə söhbətə başlayırıq və ona başlamamışdan əvvəl də Peyğəmbər sallallahu aleyhi və səlləmin döyüşləri barədə bilməyin əhəmiyyətliyi və onun faydasının böyüklüyü barədə danışaq. Rəval Xatibul Bəqdədiyyü fi kitabihil cəmi'li əxlaqı rəvi ən İsmail əbni Muhammed ibn Sa'id ibn Əbi Vəqqası Zuhri ibn Əbi Vəqqasını Zuhri əl-mədəni ənəhu qal. Demək, Xatib Bağdadi Cəmi'li Əxlaq Ravi kitabında İsmail ibn Muhammed ibn Sa'd ibn Əbi Vəqqas Əz-Zuhri Əl-Mədənidən rivayət eləyir ki, o belə demişdi. Kənə əbi yuəllimunə məğaziyə Rasulilləhi sallallahu aleyhi və səlləm və yəudduhə aleynə və sərayə. Deyir ki, atam bizə Peyğəmbər sallallahu aleyhi və səlləmin döyüşlərini və onun göndərdiyi yəni səraya səriyyənin cəmidir, yəni ordunun bir hissəsi, yəni onun göndərdiyi ordular barədə, yəni özünün iştirak etmədiyi döyüşlər barədə bizi deyir, öyrədərdi, elmləndirərdi və yəqul və onları bizə sayardı və yəqulu yə bəniyyə və deyərdi ki, ey övladlarım, ey oğullarım hədihi məətru əbəikum fələ tudayyu zikrahə. Deyir, bunlar sizin atalarınızın yəni varis qoyduğu yaxşı əməllərdir, onların zikrini itirməyin. Yəni, onları unutmayın, onları yadda saxlayın. Və rəvə ən Zeynil Əbidinə Ali ibn Hüseyn ibn Ali ənəhu qal, künnə nüəlləmu məğaziyən nəbiyyə sallallahu aleyhi və səlləm və sərayəhu kəmə nüəlləmü surətə minəl Qur'an və Zeynul Abidin Ali ibn Hüseyn ibn Ali rəvayət eləyir ki, daha doğrusu demişdi ki, bizə Quran surəsi öyrədilən kimi Peyğəmbər sallallahu aleyhi və səlləmin döyüşləri və göndərdiyi səriyyələr, yəni göndərdiyi belə deyək, ordular
bizə öyrədilərdi. Yəni, o qədər əhəmiyyətli görərdilər ki, sələflər, həmçinin keçmiş möminlər, təqva və iman əhli o qədər əhəmiyyətli görərdilər ki, Peyğəmbər s.ə.v-in sirasını və onun döyüşlərini barədə öyrənməyi, onlar öz övladlarına bu barədə sanki Quran surələrini əzbərlətdirdiyi kimi əzbərlətdirərdilər, öyrədərdilər. Və qəzəvatun nəbiyyə sallallahu aleyhi və səlləmə ədidə və Peyğəmbər sallallahu aleyhi və səlləmin döyüşləri, qazvələri bir neçədir. Minhə qəzəvatun şərəkə fihə sallallahu aleyhi bi nəfsihi və minhə bu'uthun və səraya ləm yüşərik fihə. Onlardan bəzilərində Peyğəmbər sallallahu aleyhi və səlləm özü iştirak eləmişdi, bəziləri isə onun göndərdiyi ordular idi ki, o, yəni ordunun bir hissəsini göndərərdi harasa döyüşməyə və özü orada iştirak eləməzdi. Rəvə şeyxani ənəbi İshaqa səbiyyəyi qal, qultu li Zeyd ibn Arqam radiyallahu anhu, kəm qəzə Rasulullahi sallallahu aleyhi və səlləm? Buxari və Müslim şeyxan deyiləndə iki şeyx, yəni Buxari və Müslim nəzərdə tutulur. Əbu İshaq əs-Səbiyyədən rivayət edirlər ki, o belə demişdi. Mən Zeyd ibn Arqama, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm səhabisi, dedim. Peyğəmbər sallallahu əleyhi və səlləm neçə dəfə döyüşmüşdü, yəni neçə dəfə qazva üçün, döyüş üçün yola çıxmışdı. Qalə 19. Dedi ki, 19 dəfə. Yəni 19 döyüş. Qultu kəm qazəvtə əntə mə? Dedim ki, sən onunla bərabər neçəsində iştirak etmişdin? Qalə 17 qazva. O dedi ki, 17 döyüşdə. Yəni 19 döyüşün 17-sində Zeyd ibn Arqam deyir ki, iştirak etmişdim. Qalə Hafiz ibn Həcər fi şərhihi li hədəl hədis. Hafiz ibn Həcər bu hədisi şərh eləyəndə demişdir. Qavluhu 19 مراده الغزوات التي خرج النبي صلى الله عليه وسلم فيها بنفسه سواء قاتل او لم يقاتل. Deyir ki 19 qazva, 19 döyüş deyəndə Zeyd ibn Arqam Peyğəmbər sallallahu aleyhi ve sellemin özünün iştirak etdiyi döyüşləri nəzərdə tutur. İstər bu döyüşlərdə, yəni döyüş baş verib və ya yox. Aydındır. Yəni, bu qazvalarda, bu yürüşlərdə istər döyüş baş verib, istər yox, Peyğəmbər s.ə.v-in deyir, iştirak etdiyi 19 yürüş idi. Ləkin rəvə Əbu Yələ min tariq Əbi Zübeyr ən Cəbir radiyallahu anhu ən ədədəl qazəvəti 21 və isnəduhu sahih. Və sonra da İbn Həcər deyir ki, lakin Əbu Yələnin Əbu Zübeyr yolu ilə Cəbirdən rəvayət elədiyi hədisdə deyilir ki, bu yürüşlərin sayı, yəni Peyğəmbər s.ə.v-in iştirak etdiyi yürüşlərin sayı 21-dir. Və bunun da deyir, isnadı səhihdir və asluhu fi muslim və əsli isə bu hədisin müslimdədir. Fəalə hədə fəfətə Zeyd əbnə Arqam zikrə sinteyni minhə. Deyir ki, və bunu götürsək, onda belə çıxır ki, Zeyd ibn Arqam ikisini buraxıb, yəni deyəndə Peyğəmbər s.ə.v döyüşlərinin, yürüşlərinin ikisini qeyd eləməyib. Əv əddəl qazvətəyini vahidə və ya iki yürüşü bir kimi sayıb. Və qəd təvəssə əbn-ü Sədin fəbəlləqə iddətəl məqazilləti xaracə fiyhə Rasulullahi sallallahu aleyhi və sələm binəfsihi 27. Və deyir ki, İbn-i Səd çoxaldı bir və Peyğəmbər sallallahu aleyhi və səlləmin çıxdığı yürüşləri 27-yə çatdırıb. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin iştirak etdiyi yürüşlərin sayı 27-dir. Və təbəə fi zəlikəl vaqidi və bunu vaqidi kimi eləyib. Yəni, vaqidi də 27 deyib, İbn-i Səd də ondan sonra 27 deyib. Və huvə mutabiqun limə əddəhu İbn-i İshaq illə ənəhu ləm yufrid vadil qura min xeybər. Və deyir, bu da İbn İshaqın elədiyinlə eynidir, yəni o da 27 deyib, lakin o, demək, vadil qura yürüşünü xeybərdən ayırmayıb. Yəni, bunları eyni sayıb.
Hər bir halda, yəni bunlar burada ola bilər biraz qəliz olsun. Hər halda kifayətdir ki, yadda saxlayaq ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin iştirak etdiyi yürüşlər, döyüşlərin sayı barədə ixtilaf var. Bəzisi 19 deyir, bəzisi 21, bəzisi 27. Və əmməl bu'uthu və səraya fəəddə ibn-i İshaq 36. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin özünün iştirak etmədiyi, yəni göndərdiyi orduların sayı isə İbn İshaq 36 deyir. Yəni 36 dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm özü iştirak eləməyib, bəzi ordunun bəzi hissəsini harasa göndərib döyüş üçün. Və əddəl-Vaqidiyyü 48. Vaqidi isə 48 sayıb. Və Hakəbnül-Cəvzi fit-Təlqih 56. İbn-i Cəvzi isə Təlqih kitabında 56 sayıb. Və əddəl-Məsudi 60. Məsudi 60 sayıb. Və bəlləğəhə şeyxuna fi nazmi sirəti ziyadətən alə 70. Deyir ki, şeyximiz, bunu İbn Həcər deyir, şeyximiz isə Nazm-ı Sirada 70-dən yuxarı sayıb. Şeyximiz deyəndə İbn Həcər Hafiz İraqi nəzərdə tutur. İraqi onun şeyxi. Və vaqa indəl hakim fil iklili ənnə təzidu alə 100. Hakim isə iklil kitabında 100-dən çox sayıb. Fələalləhu aradə dammal mağazi ileyhə və deyir yəqin ki, hakim 100-dən çox deyəndə hamısını bir yerdə nəzərdə tutub. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemin döyüşlərini də ora qatıb. Hər bir halda gördüyünüz kimi, Peyğəmbər sallallahu aleyhi ve sellemin iştirak etdiyi yürüşlərin sayında ixtilaf olduğu kimi, həmçinin iştirak etmədiyi, qoşun göndərdiyi döyüşlərin də sayında ixtilaf var və bunu oxuduğumuz kimi, yəni bəziləri 36 da deyən var, 48 də deyən var, 56 da deyən var, 60 da deyən var, 70-dən çox da deyən var və s. Sonra davam edirik. Və qazivatul əbvai bə'du fi safar. Müəllif beytdə eşitdiyimiz kimi bayaq demişdi ki, əbva döyüşü və ya yürüşü səfər ayında baş verib. Ey kənət hədil qazivatu fi şəhri safarin minə sənəti səniyyəti minə l-hicrə. Şeyx Abdurazaq da deyir ki, yəni bu yürüyüş hicrətin ikinci ilində səfər ayında baş vermişdi. Burada ümumiyyətlə qardaşlar fikir verin ki, beytlərin ardıcıllığına fikir verin. Burada aylar yəni nəzərə alınır. Hamısı ardıcıllıqla gəlir. İndi məsələn hal-hazırda səfər ayı, yəni ilin əvvəlidir. Səfər ayında ilk döyüş baş verir. Və bu döyüş də birazdan gələcək ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin ilk döyüşüdür. İslamda ilk döyüşüdür. Və səfər ayındadır. Ondan sonra da bütün ardıcılıqla fikir verin. Hamısı, yəni beytlərə fikir versəz, ardıcılığı hətta şərhdən əlavə, təkcə beytlərdən o ardıcılığı yadda saxlaya bilərsiniz. Sonra deyir ki, وَتُسَمَّ اَيْضًا بِغَزْوَةِ وَدَّنِ Həmçinin bu Əbva yürüşü başqa adı da var. Bunun da adı, başqa adı Vaddəndir. Və burada diqqətli tələbələr yadına salmalıdır ki, bu iki ad bizə əvvəldən də tanışdı. Hardan tanışdı? Peyğəmbər sallallahu əleyhi və səlləmin anası Əminənin öldüyü yer, öldüyü və basdırıldığı yer barədə danışanda orada onun Əbva olduğunu demişdi. Əl-Əbva və hədisdə oxumuşduq ki, orada Vaddən deyirdi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Vaddən deyilən yerə çatanda. Və bu iki yerdə indi şeyx görün nə deyir? Və humə məvqiəni mütəcavüran. Deyir ki, bu ikisi, yəni Əl-Əbva və Vaddən iki bir-birinə yaxın olan yerdir. Vəl-Əbva-u təb'udu ənil-mədinəti nəhvə 24 milə. Və bu yer, Əbva Mədinədən 24 mil, təqribən 24 milə yaxın bir məsafə var aralarında. Yəni, Mədinə ilə Məkkə arasındadır və Mədinədən 24 mil, yəni təxminən 250 kilometr uzaqdadır. Və ləm yəqa qitəlun fi hədihil qazva. İndi fikir verin, bu yürüşdə
döyüş baş verməyib. Yəni biz bunları ümumən qazva deyəndə döyüş deyirik, amma bəzilərində bunların döyüş baş verməyib. Ona görə də Allah aləm bəlkə də daha düzgün odur ki, elə yürüş deyək onlara. Çünki türklərdə əslində qazve var, qazve sözü, amma bizdə Azərbaycanca mən bildiyim qədər bu söz yoxdur. Ona görə də bunu yürüş deyəcəm. Və yəni bu yürüşdə döyüş baş verməyib. Bəltəmmət muvadəətu, muvadəətun, daha doğrusu, Bəltəmmət muvadəətu bəni Damrat əbni Əbdi Mənət ibn-i Kinana mə seyyidihim Məcd ibn-i Amr. Yəni, döyüş baş verməyib, lakin bu qəbilə ilə Bənu Damra ibn-i Əbdi Mənət ibn-i Kinana qəbiləsi ilə onların ağası, seyidi olan Məcdi ibn-i Amr vasitəsilə, yəni onunla sülh bağlanıb. Aydındır. Və burada şeyx qeyd eləməyib, lakin İbn İshaq Sira kitabında deyir ki, "Vahiyə əvvəlu qazavatihi əleyhissələm." Deyir ki, bu yürüş Əbva yürüşü və ya Vaddan yürüşü, iki dənə adı var. Peyğəmbər sallallahu əleyhi və səlləmin ilk yürüşü idi. Səfər ayında baş vermişdi, oxuduğumuz kimi. Hədə və fissənəti səniyyəti minəl hicrə əl-qazvu iştəhar. Beytdə keçən ki, ikinci ildə qazv, yəni yürüş məşhurlaşır, çoxalır. Ləənəl müsliminə sarə ləhum şəvkətun və adud fəkutib əleyhimul qitəl. Çünki müsəlmanların artıq gücü olur. Yəni, onlar güclənirlər və həmçinin də Allah Taala onlara vuruşmağı əmr eləyir, vacib eləyir. Və kənə bədu zəlikə və iştiharuhu fissənəti səniyyəti min hicrətin nəbiyyə sallallahu aleyhi və sələmə iləl Mədinə. Və bu da nə vaxt baş verir, nə vaxt İslamda yürüşlər, döyüşlər başlayır və məşhurlaşır. Peyğəmbər sallallahu aleyhi və səlləmin Mədinəyə hicrət etdiyinin ikinci ilində. İlə Buvatın, artıq keçirik növbəti yürüşə, Buvat yürüşünə. Ey, thumma qaza Rasulullah sallallahu aleyhi və səlləmə fi şəhri Rabiyinil axar ilə Buvat. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm sonra, yəni bu Əbvadan sonra artıq Rabi axar ayında Buvat deyilən bir yerə yürüş edir. Yuridu ən yətəridə qafilətən min qavafili ticarəti li Qureyşin həttə bələğə bu vata. Və məqsəd nə idi? Peyğəmbər sallallahu aleyhi və səlləm Qureyşin ticari karvanlarından birinin qabağına çıxmaq istəyirdi. Onu ələ keçirmək istəyirdi və bunun üçün yola çıxır və bu vat deyilən bir yerə çatır. Min nəhiyyəti Radva, Radva tərəfdən. Bu Radvada aşağıda haşiyədə demək, İbn Həcərin sözü gətirilir ki, məşhur bir Yambuda olan məşhur dağdır. Thumma raca iləl Mədinəti və ləm yəlqa keydə. Sonra isə Mədinəyə qayıdır və ləm yəlqa keydən, yəni bir hilə ilə rastlaşmır, yəni döyüş baş vermir. Fələbisə bihə bəqiyyətə şəhri Rabiyinil axar və bağda cümədəl ulə və sonra da orada demək Rabi axar ayının sonuna can və cümədə əvvəldən də, cümədə ulədən də əvəlini orada oturur. Yəni Mədinədə. Aydındır. Yəni, buradan belə başa düşürük ki, bu ikinci yürüş, bu vat yürüşündə də eyni cür döyüş baş vermir. Bunlar hamısı kiçik yürüşlərdir, döyüşsüz nəticələn yürüşlərdir. Summa Bədr, sonra isə Bədr. Ey summa ilə qazvati Bədrinil ulə. Yəni, sonra Peyğəmbər sallallahu aleyhi və səlləm birinci Bədr yürüşünə çıxır. Birinci Bədr yürüşünə. Və kənət fi şəhri Cümədəl əxirə. Və bu yürüş Cümədəl əxirə ayında olur. Yəni, Cümədəl əxirə fikir verində ayların ardıcılığına artıq bu neçənci aydır? 6-cı aydır.
artıq 6-cı aydır. Və tüsəmmə eydan qazvətü səfəvvən. Həm bu Bədrul Ulə, birinci Bədr yürüşünün başqa bir adı da var. Bu da nədir? Səfəvvən yürüşü. Və dəlikə ənə Kurz ibn Cabir Əl-Fihri əğara alə sərhli mədinəti fəxaraca Rasulullah sallallahu aleyhi və səlləmə fi taləbihi həttə bələğə vadiyən yuqalu ləhu səfəvvən fi nəhiyyəti Bədr və əflətə Kurz ibn Cabir fələm yətəmətkənin nəbiyyü sallallahu aleyhi və səlləm min idrakihi fəracaə iləl-mədinə. Yəni, bu döyüşün, daha doğrusu bu yürüşün səbəbi nə olub? Kurz ibn Cabir Əl-Fihri adlı bir kəs o vaxtı, yəni müşriklərdən olan, sonra isə İslamı qəbul etdiyi rəvayət olunur. Mədinənin, yəni heyvanların, malqaranın otarıldığı bir yerə hücum eləyir. Yəni, malqaraya hücum eləyir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onu tutmaq üçün yola çıxır. Və Səfəvvən adlı yerə gəlib çıxır. Səfəvvən adlı vadiyə cəngəlir. Bu Səfəvvən vadisi də deyir ki, Bədr adlanan məntəqənin qırağındadır. Lakin həmən o Kurz ibn Cəbir yəni qaçır, yəni xilas ola bilir və Peyğəmbər sallallahu aleyhi ve sellem ona çata bilmir və Mədinəyə qayıdır. Artıq bu neçəncidir? Üçüncü yürüşdür ki, heç birində bunların döyüş baş verməyib. Sonra deyir ki, Və vacəbə təhavvülül qibləti fi nisfi rəcəb. Müəllif bayaq qəsidədə eşitdiyimiz kimi deyir ki, rəcəbin ortasında qiblənin çevrilməsi vacib olur. Sonra şeyx də şərhdə deyir ki, Ləm yəxtəlif əhlül ilmi ənə təhvülül qibləti min beytil məqdisi iləl kəbətil müşarrafə kənə fissənəti səniyyəti lil hicrə qablə vaqəti bədrinil kubra. Deyir ki, ilm əhli İxtilaf eləməyiblər ki, qiblənin Beytül Məqdisdən, yəni Qüdüsdən Kəbəyə, şərəfli Kəbəyə çevrilməsi hicrətin ikinci ilində baş verir. Böyük Bədr döyüşündən öncə. Və ləkin ixtələfu fişşəhr. Lakin hansı ayda baş verməsi barədə ixtilaf eləmişdilər. Fəqilə fi Şəbən və qilə fi Cümədəl Əxirə və qilə fi Rəcəb. Kəmə qalən nazımı rəhməhullah və huvə qavlül cümhur. Deyir ki, və bəzi alimlər deyirlər ki, Şaban ayında olub, bəzilər deyirlər ki, Cümədəl Əxirə ayında olub, bəzilər deyirlər ki, Rəcəb ayında olub, necə ki, bizim müəllif bunu dedi və bu da cümhurun, alimlərin çoxluğunun rəyidir ki, bu, yəni qiblənin çevrilməsi ikinci ildə məhz Rəcəb ayında baş verib. Qaləl Həfz ibn Həcər fil fətx. Həfz ibn Həcər fətxül bəridə deyib, Kənət təhvilu fi nisfi şəhri Rəcəbin minə sənəti thəniyyəti aləs sahih və bihi cəzəməl cümhur və rəvahul həkimu bi sənədin sahihin ən ibn Abbasin radiyallahu anhümə. Deyir ki, qiblənin çevrilməsi sahih rəyə görə ikinci ilin Rəcəb ayında baş verib və cümhur bu rəydədir, yəni cəzm eləyib qətiyyətlə bu rəyin üstündə durub və həmçinin həkimdə səhih sənədlə İbn Abbasdan bu rəyi rivayət eləyib. Min bədi dil üşəyri ya ixvani beytdə keçir ki, ey qardaşlarım, bu Zül-Üşəyr yürüşündən sonra baş verib. Ey ənə bədran il-ulə kənət min bədi qazvəti zil-üşəyir. Yəni, birinci Bədr döyüşü zil-üşəyir döyüşündən, yürüşündən sonra baş verib. Sadəcə, fikir verirsiniz, hərdən müəllif ardıcılığı pozur ki, yəni, şeir düz gəlsin. Aydındır, misralar bir-birinə uyğun gəlsin, yoxsa ki,
Zülüşeyr əslində Bədirdən, yəni birinci Bədirdən əvvəl baş verib. Sadəcə keçən dəfə də demişdim ki, qəsidələr, yəni şeiri, qəsidəni yazmaq asan deyil. Onlar düz gəlsin deyənə, misralar düz gəlsin deyənə, qafiyə düz gəlsin deyənə məcbur olurlar ki, bəzi dəyişikliklər eləyirlər. Hətta sözlərdə, həmçinin hərəkələrdə və s. dəyişiklik eləyirlər və bu onlara, yəni, icazə verilib. Və sonra da və yuqalu ləhə eydan əl-üşeyrə və əl-üşeyrə. Bu Zülüşeyr yürüşünə həmçinin əl-üşeyrə və ya əl-üşeyrə deyilir. Bunun adda üç nə adı var, yəni. Və kənəz bədəhə bi əşrəti eyyəm. Və birinci Bədir döyüşü bu Üşeyrə döyüşündən 10 gün sonra baş verir. Xaracə fihən nəbiyyü sallallahu aleyhi və səlləmə bi nəfsihi fi əsnai cümədəl ulə hətta bələğəhə. Peyğəmbər sallallahu aleyhi və səlləm özü bunda iştirak edib, yəni cümədəl ulə ayında çıxıb bu yürüşə, o vaxta qədər ki, həmən bu Üşeyrəyə gəlib çatır. Və hiyə məkanun bi batni yambu və bu da indi yambuda olan bir yerdir bu Üşeyrə. Və aqamə hünəkə bəqiyyətə şəhri və ləyəli min cümədəl əxirə. Və bayaq dediyimiz kimi, cümədəl ulə ayında çıxıb, yəni onun əsnasında, həm də Allah bilir ya ortalarında ya axırında və ayın sonuna can orada qalır. Həmçinin cümədəl əxirəndən də bəzi gecələr orada qalır. Yəni cümədəl əxirəndən əvvəlindən orada qalır. Və saləhə bəni mudlic və bənu mudlic qəbiləsi ilə sülh bağlayır. Sümmə rəcə iləl mədinəti və ləm yəlqa keydə. Sonra isə Mədinəyə qayıdır və döyüşmür. Yəni döyüş baş vermir. Bu da, burada da sülh bağlanılır. Aydındır. Və burada qısa olaraq deyim ki, yenə deyirəm ki, döyüşlərin adlarını yadda saxlayın, ardıcıllıqlarını yadda saxlayın və bu vaxtacan oxuduğumuz bütün döyüşlər, yürüşlər, hamısı kiçik yürüşlər idi və heç birində də döyüş baş verməmişdi və hamısı da hicrətin ikinci ilində baş vermişdi. Hamısı da hicrətin ikinci ilində baş vermişdir. Sonra demək, üçüncü ilə keçməmişdən qabaqda bunu da oxuyaq və bununla tamamlayaq. Müəllif deyir ki, və fardu şəhri savmi fi şəbəni, yəni oruc ayı Şabanda, oruc Şabanda fərz olunmuşdu. Minəssənəti səniyyəti lil hicrə, yəni oruc ayı, yəni Ramazan orucunun vacibliyi hicrətin ikinci ilinin Şaban ayında fərz olunmuşdur. Bədəmə surifətil qiblətü iləl kəbəti bi şəhrin və kənə dəlikə fi şəhri Şəbən. Bu da deyir, Şaban ayında baş vermişdi. Yəni, qiblənin Məkkəyə, Kəbəyə çevrilməsindən bir ay sonra. Çünki biz dedik ki, qiblə Rəcəb ayında çevrilib, oruc isə nə vaxt fərz olunub? Şaban ayında. Və fikir versəz, bu ardıcıllıqla səfər ayından başlayaraq yürüşləri saydıq. Səfər ayı, Rabi ayı, Rabi səni, sonra Cümədəl ulə, sonra Cümədəl səniyə, Rəcəb və Şəbən. Və artıq gəldi çatdıq Ramazana və bu ilin, ikinci ilin Ramazanında da bilirsiniz ki, böyük, məşhur Bədir döyüşü baş verib və bu barədə də inşallah gələn dəfəki dərsdə danışacağıq. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyyə Muhammed.